Vətən müharibəsində biz qələbə qazandıq. Bugün anım günüdür. Qəhrəmanları andıq. Tarix yazdı igidlər. Hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Dəmir yumruq düşmənin mənfur başına əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. Bizə zəfər yaşatdı. İgid oğullarımız hər birini anırıq. Minnətdarıq hamımız. Sənə zəfər yaraşır. Bugün hisslərim yarışır. Sevinclə qəhər qarışır. Sən qalibsən Azərbaycan. Sevincdən nəfəs kəsilir. Göldən sanki nur ələnir. Hər yan üç rəngə bələnir. Sən qalibsən Azərbaycan. Vətənin yola açıldı, bağlanmış qola açıldı, dünyaya zəfər saçıldı, sən qalibsən Azərbaycan. Xarı bülbülün sevindi, Şuşanda azan verildi, düşmənin yaman yenildi, sən qalibsən Azərbaycan, sən qalibsən Azərbaycan. Dalğalandı Qarabağda, bugün zəfər bayrağımız, heç vaxt yerdə qalmayacaq. Axıdılan dallarımız, düşmənlərdən təmizləndi, dədə-baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın görün 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün, şəhidlik ən uca addır. Deyin Polad Həşimova, Qarabağ artıq azaddır. Qarabağ Türk torpağı yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir, daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır, gerisi cəfəngiyyatdır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Payızın füsünkar səhər çağında zəfərlə açılıb səhər çağımız. Söyləyir qürurla cənab prezident, qalibdir ordumuz, ulu xalqımız. Şuşa dalasına sancıb bayrağın, rəşadətli ordum, igid əsgərim. Alıb qisasını şəhidlərinin, yaşasın yenilməz igid əsgərim. Əziblər başını yağı düşmənin, bir də baş qaldırıb dil uzatmasın. Kəsiblər uzanan xain əllərin, bir də torpağıma əl uzatmasın. Bu gözəl xəbəri eşidən andan, millətim sevinir, xalqım sevinir. Təbriklər alırıq bütün dünyadan, böyük qələbəyə dostlar sevinir. Qarabağ bizimdir, gözəl elimdir. Ailəmə yayılıb şöhrəti, şanı. Qarabağ Qafqazın dür incisidir. Azərbaycanımın cənnət məkanı. Mən sülhə səs verirəm, milyonlardan biri tək. Qoy bir daha ordular üz-üzə dayanmasın. Mən sülhə səs verirəm, bombaların səsindən. Beşikdəki körpələr hıçqırıb oyanmasın. Mən sülhə səs verirəm, böyük kəndlər, şəhərlər viran olub qalmasın. Tüstü duman içində. Mən sülhə səs verirəm, qədim abidələrin yer leksan etməsin, toplar bir an içində. Mən sülhə səs verirəm, ağ saçlı anaların gözləri yaşla dolub, qəlbi darda qalmasın. Mən sülhə səs verirəm, cavan qızlar, gəlinlər baxıb-baxıb yollara. Baxıb-baxıb yollara intisarda qalmasın.
öpüşsünler.